Və bütün bu hadisələr fonunda ağla tək bir sual gəlir. Təhlükəsizlik qaydalarına düzgün əməl olunsaydı belə bir faciə baş verərdimi? Bu qaydaları nə dərəcədə yaxşı bilirik və ümumiyyətlə əməl edirikmi? Növbəti sujet. Hadisənin baş verdiyi ərazidən daha bir nəfərin cəsədi tapıldı. Bu isə əməyin və yanğın təhlükəsizliyi qaydalarına əməl olunmamasının faciəvi nəticəsidir. Bəli, cana gələn mala gəlsin deyirik, lakin ortada nə mal, nə də can qaldı. Geriyə qalan sadəcə qorxu filmlərini xatırladan mənzərədir. Sınan talilər, şüşə və can qırıqları. Yanğının baş verdiyi mebel sexi bu ərazidə fəaliyyət göstərən tək müəssisə deyil. 13 min kvadrat metrə əhatə edən sahədə bir çox belə müəssisə var. Bir az dəqiq baxdıqda isə izolasiya olunmayan yüksək gərginlikli elektrik xətləri, kustar üsullarla istifadə edilən avadanlıqlar gözə çarpır. Yəni, bəzi sahibkarlar bizim gördüklərimizi rahatlıqla görməzdən gəlir. Yağın və əməyin təhlükəsizliyi ilə bağlı qaydalara məhəl qoymur. O ki, qaldı qurumların rəyinə. Respublika arasında fəaliyyət göstərən sahibkarlıq subyektlərinə məxsus təsərrüfat obyektlərində yanğın təhlükəsinin təmin edilməsi məqsədi ilə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidmətinin əməkdaşları tərəfindən Azərbaycan Respublikası qanunda nəzərdə tutulmuş müddətlərdə və dövrülüklə yanğın texniki müayinələri həyata keçirilir. Müayinələr zamanı yanğın təhlükəsi qaydalarının tələblərinin pozulması faktları aşkar olunduqda sahibkar barəsində İnzibati Xətalar Məcəlləsinin 518.1-ci maddəsinin tələblərinə uyğun inzibati tədbirlər tətbiq olunur. Bəs sözü gedən yoxlanışlar partlayışın baş verdiyi ərazidə yerləşən digər sexlərdə, müəssisələrdə aparılıbmı? Sualımızı Fövqəladə Hallar Nazirliyinə ünvanladıq, lakin nazirlikdən bildirildi ki, hazırda hadisə ilə bağlı istintaq işləri aparıldığı üçün bu məlumatları bizə verə bilmirlər. Dövlət Əmək Müfəttişliyi Xidmətində isə bu cür hadisələr zamanı tədqiqat komissiyaları yaradılır. Daxil olmuş məlumat əsasında araşdırma aparılır və araşdırmanın nəticəsində məsələ ilə bağlı əməyə mühafizəsi qaydalarının pozulub-pozulmaması ətrafı araşdırılacaq və nəticədə tərəfimizdən qanuna müvafiq qaydada tədbirlər görüləcəkdir. Keçək sahibkarlara və onların öhdəliklərinə. Təəssüf hissi doğursa da bəzi sahibkarlar üçün pul qazanmaq işçinin təhlükəsizliyindən daha önəmlidir. Buna görə də hər işçi hüquqlarını özü tələb etməlidir. İş yerlərində əməyin mühafizəsi, texniki təhlükəsizlik qaydalarına riayət olunması, işçilərin fərdi mühafizə vasitələri ilə, eyni zamanda kollektiv mühafizə vasitələri ilə təmin edilməsi, deməli, ərazinin bu əməyin mühafizəsi sahəsində işə götürənlərin vəzifələridir. Onların işə girmədən öncə, deməli, avadanlıqlarda, qurğularda təhlükəsizliyə riayət edilməsi, qabaqcadan təlimatlandırılması, onların bu sahədə biliklərinin yoxlanılması təmin edilməlidir. Təcrübə göstərir ki, bəzən işçilər də öz təhlükəsizliyini düşünmür, kaskadan, xüsusi geyimlərdən istifadə etmir. Nəticə isə... Bir faciənin qarşısının alınması üçün yoxlanışlarda müəyyən edilən boşluqlar aradan qaldırılmalı. Qaydalara əməl etməyən sahibkarlar və işçilər cəzalandırılmalıdır. Və ən əsası, damının belə uçma təhlükəsi olan müəssisələrin fəaliyyətinə icazə verilməməlidir. Fidan Şakirqızı, Şahnun Qasımova, Nuran Ələkbərli, Zaur Dadaşov, Mirtay Hüseyni, ASTV Xəbər.